Birinci Qarabağ müharibəsi zamanı əsir götürülmüş azərbaycanlılara qarşı amansız işgəncələr verməkdə ittiham olunan erməni hərbiçilər Mıxırtıçyan Lüdvik və Xosrovyan Alyoşanın cinayət işi üzrə məhkəmə iclasında zərər çəkmiş Yaşar Abdüləliyev ifadə verib. O bildirib ki, əsirlikdə olan zaman ermənilər tərəfindən dəfələrlə işgəncələrə məruz qalıb. Eyvaz Seymur və mən əsir düşmüşdük. Ermənistan Milli Təhlükəsizlik Nazirliyinin nümayəndəsi gəlib bizimlə söhbət etməyə başladı. Çox işgəncə verdilər. Sonra dedilər ki, Seymura işgəncə veriləndə o müqavimət göstərib, ermənilər də onun üzərinə benzin tökərək yandırıblar. Bizi ayağımızdan və başımızdan zəncirlədilər. Seymurun yanmış meytini mənə göstərdilər. Sonra məni uzun müddət gizlətdilər. Beynəlxalq Qırmızı Xaç Komitəsindən gizlətdilər ki, belə bir əsir yoxdur. 3 aydan sonra məni Şuşa türməsinə gətirdilər. Orada o qədər işgəncələr verdilər ki, ölümcül vəziyyətə düşdüm. Xan kəndi uşaq xəstəxanasına aparıb, müalicə elədilər. Yenidən Şuşa türməsinə qaytardılar. Mıxırtıçyan, Qəhrəmanyan Petrosyan məni dəfələrlə döyürdü. Mıxırtıçyan ağzıma rezin bağladı, ağac parçası və kərpətinlə dişimi dartıb çıxardı. Azərbaycanlı əsirləri Mıxırtıçyan Şuşa türməsində bir-bir divara düzürdü. Tikanlı odun parçası ilə kürəyimizə zərbələr endirirdi. Mıxırtıçyan Suqovşanda Şuşa türməsində azərbaycanlı əsirlərə işgəncə vermək üsulu ilə xüsusi seçilirdi. Ona görə də bu şəxsi ermənilər xüsusi hörmət edirdi. Orada bir Bakı ermənisi mənə dedi ki, Mıxırtıçyan Xocalı faciəsinin qəhrəmanıdır. Mıxırtıçyan bizimlə həmişə Azərbaycan dilində danışırdı. Orada Bakı və Qarabağ erməniləri Azərbaycan dilində sərbəst danışırdı. Bizi isə vadar edirdilər ki, erməni dilində danışaq.